Ötən gün helikopter qəzasından sağ çıxan hərbçilərimiz Polkovnik Leytinant Emil Məmmədoğlu Cəfərov və Kapitan Ramin Ramizoğlu Ədilov qəzanın baş vermə səbəbləri ilə bağlı Real Televiziyasına danışıb. Həmin müsahibəni təqdim edirik. 30 noyabr 2021-ci ildə bizdə təlim, praktik atışlı təlim məşqçuları olmalıydı. Sangaçal aerodromundan qalxıb Qarabibət aviasiya poligonuna getməliydik. İstiqamət üzrə getdik, meydançaya eniş manevri etdikdən sonra mən yəni sərnişin kabinasında olduğuma görə tam təfərrüatından deyə bilməyəcəm. Enişi yerinə yetirmə mərhələsində helikopterin yəni belə deyək qəzası baş verdi. Yəni o heç bir yəni belə deyək nasazlıq və yaxud bir şey yəni hiss olunmadı. Amma helikopterin yerə çırpılmağın yəni anından sonra bizi ikimizi də helikopterdən bayır atdı. Bəli. Ondan sonra şu başqa yadımızda deyil. Ümumiyyətlə helikopterdə olan deməli heyətin sayı ilə bağlı müxtəlif söz-söhbətlər var. Bu qədər adamın orada olması, olmaması elə bir məhmə heç bir məhdudiyyət aşılmamışdı. Heç bir məhdudiyyət aşılmamışdı. Yəni helikopterdə desant daşıma sayı 24 nəfərdir. Yəni helikopterin desant daşıma sayına məhdudiyyət aşılmamışdı. İndi sizin yaralarınızın vəziyyəti barədə nə danışmaq olar, nə demək olar? Məndə ayağımda əzikdi. Bir də ki sol qolumun bazı sümüyünün üst yuxarı hissəsində, yəni sınıq var. Yəni başqa bir şey yoxdur. Yəni səhhətimdə problem olan yalnız odur. Cənab Polkovnik, siz helikopterin içində hara daha yaxın oturmuşdunuz? Pilot kabinasına yoxsa? Sərnişin kabinasında. Bəli, sərnişin kabinasında. Sərnişin kabinasının giriş qapısının yanında idim. Yəni illuminatordan baxırdınız yoxsa? Olardı, amma yox, həmin anda baxmamışdım. Yox, baxmamışdım. Nə üçün soruşuram? Təxminən hansı məsafədə, yerdən hansı məsafədə? Yox, onu bilməm. Enişə, yəni eniş yerinə yetirər zaman oldu. Çünki son mərhələdir. Dönmə yerinə yetirdikdən sonra enişə gedirik. Həmin eniş vaxtı oldu, hadisə baş verdi. Hər hansı bir şübhəli məqam filan? Xeyr, heç bir şey. Heç bir şey olmayıb, heç bir yəni, şübhəli məqam da yox idi orada. Yəni nə nasazlıq barədə, nə başqa şey barədə. Normal idi bir şey. Can Falkonik, Mi-17 helikopter haqqında nə danışmaq olar, nə demək olar? Onun texniki göstəriciləri barədə ümumiyyətlə, necə helikopterdir, necə maşındır bu bizim sərəncamımızda olan bu maşınlar barədə, nəsə demək olar? Bu maşınlar yox. Ümumiyyətlə Mi-17 haqqında. Bunlar nə dərəcədə etibarlı sayılırlar? Dünyada ən çox yəni ölkələrdə satılan helikopterdir. Ən dözümlü, ən dayanıqlı helikopter sayılır. Yəni həm nəqliyyat cəhətdən, həm hər bir cəhətdən, yəni belə deyək, hər bir cəhətindən, nəqliyyat cəhətindən ən keyfiyyətli, ən dözümlü helikopter sayılır. Uçuşdan qabaq yoxlanılır. Bəli, bəli. O uçuşdan qabaq yoxlanılmasa helikopter yəni havaya qalxmağa qəti qadağandır. Tam yoxlanılmışdı, hər bir şey qaydasındaydı. Ceyhun şəkil paylaşıb. Orada deməli illuminatordan bir dənə də helikopter görünür. Ərazidə bir helikopter var, yoxsa bir neçə? İki. İki. Yəni, təxminən nə qədər çəkdi bu qəza anı? Saniyələr. Bilmirəm valla. Yəni o anı mənim üçün saniyələr idi. Bilmirəm də ondan sonra necə oldu. Külək bərk idi? Məhdudiyyə, heç bir məhdudiyyə aşılmırdı. Yəni küləklə bağlı olan Mi-17 helikopterinin məhdudiyyətlərinin heç biri aşılmamışdı və heç bir, yəni belə deyək də, nə çəki ilə bağlı, nə küləklə bağlı, heç bir şeylə bağlı məhdudiyyət aşılmamışdı. Yəni güclü külək yox idi orada. Çünki mən dönər hadisə ona gedəndə aşağıda çox güclü külək var idi. Deməli onda sonradan güclənib. Bəli, siz günortadan sonra gedmişsiniz. Proqnoza görə günortadan sonra olmalı idi. Döyüşçülərimizin, artıq şəhidlərimizin peşəkar keçmişi barədə, 2-ci Qarabağ müharibəsindəki davranışları barədə nələri deyərdiniz? Ümumiyyətcə Polkovnik Cavadov Füzuli həm 1-ci, həm 2-ci Qarabağ müharibəsində iştirak edib. 1-ci dərəcəli pilotdur. Allah rəhmət eləsin şəhidlərimizə. Yəni təcrübə cəhətdən ona heç kim şübhəsi ola bilməz. Yəni bu insanın adı belə deyək ki, canlı əfsanə idi. Hər birimiz. Yəni onun öyrətdiyi pilotlar, pilot olmağın özü bir şərəf idi. Ekipaj komandiri olan Həsənov Elmir, o da onun yəni pilotlarından biri idi. Hazırladığı pilotlardan biri idi. O da təcrübəli, işğaldan azad olmuş ərazilərə daima döyüş tapşırıqlarını yerinə yetirən yəni pilotlarımızdan biri idi.
Yani onların peşeçarlığına hiç müşbesi olamaz. Yani insanlar müəyyən təcrübə, bizdə topuq deyilir, icazələr deyilir, uçuş icazələri. Yani uçuş icazələrinə görə ən yani yüksəkdə olanlardan biriydi. Hər ikisi. Biz bu ikinci Qarabağ müharibəsinin qələbələrimizin bir qismini də məsələ bu helikopterlərdən istifadə edərək qazanmışdıq da. Bu baxımdan maşınların texniki göstəriciləri barədə nə demək olar? Yani deyirəm, dünyada ən yani universal helikopterlər yani sırasında ən öndə gedənlərdən biridir. Yani hər istiqamətə tətbiq etmək olur. Ona görə də yani ki bu helikopterdən çizdirmiş siz dediyiniz kimi yani ikinci Qarabağ müharibəsində də yani istifadə olundu. Yani bizim bu müharibəsində vermir Polkovnik Zavod Füzuli bu arada yani bu döyüşlərdə iştirak etmişdir. Helikopterlə gəldiniz. Ondan sonra nəyə keçdiniz? Ora gələndən sonra ora yerüstü heyət, belə deyək, Suşan idarə etmə məntəqəsi Suşan idarə edən şəxslər, bizim həkimimiz, rabitəçi hamı öz yerini tuturdu. Ondan sonra helikopter heyəti 3 nəfər olmaqla döyüş atışlarına başlayırdılar. Yəni bu qəza baş verdiyi anda biz hələ ora gəldiyimiz anda baş verdi. Yəni təlim başlamamışdı hələ. Aydındır. Deməli bu nəqliyyat vasitəsi ilə siz təlim zonasına gəlirdiniz ki, başlayasınız. Bəli, gəlirdik orada başlayaq. Qəza baş verdi. Kapitan Ədilov Ramin Ramizoğlu. Necə deyirlər, Allah sizin də üzünüzə baxıb. Dünyaya yenidən gəlməyiniz münasibətlə gözünüz aydın demək istəyirəm, amma eyni zamanda da bu qədər dost, bu qədər qardaş itirmisiniz. Necə xatırlayırsınız hadisəni? Komandir dediyi kimi yeni şey gəlirdik. Hər şey qaydasında, heç bir məhdudiyyət aşılmamışdı. Helikopterdə 24 nəfər otura bilər, 14 nəfər şəxsiyyət var idi. 16 nəfər daha doğrusu. Şəhid olan 14-dü. Biz gəldik, enişə gələndə idarə etməyi itirdik birdən-birə. Hündürlüyü sürətlə itirdik, çırpıldıq yerə. Cənab xidmət rəisi də dedi ki, artıq eniş eləməyə hazırlaşarkən başlayıb. Enişə gəlirdik, seçilmiş xüsus orada meydan, əvvəlcədən seçilmiş meydançamızda. Gəldik ki, silah sistemimiz də hazırlansın, uçuşları yerinə yetirib, atış yerinə yetirdik. Enişə gələn zaman hadisə baş verdi, idarə etmək itirildi, helikopter çırpıldı. O an necə xatırlayırsınız, necə oldu? O an belə, nişan mən belə, ani bir şey, saniyələr. Mən bir dənə elə qışqırdım, hündürlüyü, üstü. Bir daha aldım ki, buradayım. İlkin araşdırmalar nəticəsində hər hansı bir kənar müdaxilə istisna olub? Heç bir kənar müdaxilə olmuyub, hər şey qaydası. Partlayış səsi, nəsə belə bir qədər? Heç. Küləy də elə bir çox deyildi, həmişə uçduğumuz küləydi. Yəni o küləylərdə məhdudiyyət aşılmamışdı, yəni küləyə qoyulan məhdudiyyət aşılmamışdı. Pilot kifayət qədər təcrübəli pilot idi. Bəli, bəli. Allah rəhmət eləsin. Polkovnik Füzuli Zavod. Necə tanıyırdınız onu? Ümumiyyətlə, onun peşəkarlığı barədə. Peşəkarlığı ona söz yox idi. Gözəl insan, gözəl pilot, gözəl komandir. Siz hansı tərəfdə oturmuşdunuz? Helikopterin içərisində harada oturmuşdunuz? Mən də ekipaj kabinasındaydım. Ekipaj kabinasındaydım. Qara qutu yəqin ki, tapılacaq və qara qutunun içərisi araşdırılacaq, bütün məlumatlar çıxacaq, amma yadınızda qalan hansısa bir xırda məqam varmı ki, tutaq ki, bu anda pilot bu hərəkət elədi, yaxud cəhd göstərdi helikopteri? Yəni, yadımdadır ki, hündürlüyü itirirdik, yəni işə gələndə. Mən bir dənə, yəni, dedim, hündürlüyü itiririk, yəni. Üstəm ondan sonra ani çırpıldıq yerə. Mən ayıldım ki, burada. Necə silir sizin dözünüzü? İndi normal olmuş, şükür Allah. Yaralarınız hansılardır? Ümumiyyətlə, bədən nahiyənizdə hansı hissə? Üzümdə gördülər biz. Bir də sol dizim əzilib, qalan hər şey qaydasın. Birinci vitse-prezident Mehriban xanım bu məsələni şəxsi nəzarət altında saxlayır və ümumiyyətlə hadisə baş verən anda dərhal prezident və ailəsi həm başsağlığı verib, həm də sizin səhətinizlə maraqlanıb. Ümumi proses necədir? Hər şey qaydasınlar, həkimlərimiz qeydimizə qalırlar, sağ olsunlar. Vaxtı-vaxtında müayinələr olunur. Allah hamısından razı olsun. Allah hamımızdan razı olsun. Ölənlərimizə də Allahdan rəhmət diləyir. Bizim qardaşlarımız idimiz. Hansısa bir xırda məqam, hansısa bir xırda detal, ağlınıza gələn, yadınıza gələn nəsə varmı ki, onu da deyəsiniz? Yox, heç bir, yəni, sizin nasazlıq mağdanla bağlı soruşsa, yəni. Nə şey var?
Yok, ümumiyyətlə. Hər şey qaydasında, həmişə uçduğumuz uçuydu. Hər dəfə getdiyimiz poligon idi, atış yerinə yetirdiyimiz poligon. Bu da onlardan biri. Pilotlarımızın peşəkarlığı barədə və pilotların əlində olan helikopterlərin keyfiyyəti barədə də müəyyən söz-söhbətlər gəzir. Nə deyə bilərsiniz? Bizim ümumiyyətlə həm pilotlarımızın peşəkarlığı barədə, həm istifadə etdiyimiz maşınlarla bağlı. Bizim helikopterlər ümumiyyətlə təzədir, yəni məlumatımız var yəqin ki, hamısı təzədir. İminno bu 2136-da təmirdən yeni qayıtmışdı. Garantiya müddəti bitmişdi, təmirdən gəlmiş helikopter idi, hər şey qaydasında. Uçan ekipaj da, ikisi də təcrübəli pilotlar,